Bir tərəfdən ölkələr koronavirus infeksiyasının yayılmasının qarşısını almaq və bunun üçün uğurlu vaksinasiya prosesi həyata keçirməyə çalışarkən, digər tərəfdən dünyada ədalətsiz vaksin bölgüsü hökm sürür. Dünya əhalisinin 14%ini təşkil edən inkişaf etmiş ölkələr bu günə qədər vaksinlərin 53%ini sifariş ediblər. Kanada'nın 38 milyon əhalisinin olmasına baxmayaraq, bu ölkə 154 milyon nəfər üçün vaksin alıb. Bloomberg agentliyinin məlumatına görə hazırda Kanada əhalisinin 4 %i. Böyük Britaniya əhalisinin 295%, Avstraliya isə əhalisinin 269% üçün vaksin ehtiyatı əldə edib. Halbu ki, bəzi kasıb səhiyyə sistemi zəif inkişaf etmiş ölkələrdə vaksin çatışmazlığı yaşanır. Planəti cənginə alan pandemiya dövründə ölkələrin daha sıx birləşərək bir-birinə dəstək olması əvəzinə, inkişaf etmiş dövlətlərin yeni müstəmləkkə təfəkkürü ilə yanaşması dünyada hələ də ədalətin bərqərar olmadığından xəbər verir üç yoldan biri problemi həll edə bilər. Ya insanların kütləvi bir şəkildə yoluxması lazımdır. 2. Vaksinasiya kütləvi bir şəkildə tətbiq olunmalı, 3-üncüsü virusun özünün genetik mutasiya nəticəsində insanlığa zərər verməməsi kimi və epidemioloji hadisənin sonlanması. Biz 3-üncü ehtimalı hal-hazırda gözləmək kimi şansımız olmadığına görə bütün dünya ölkələrində təməl tibbi biliklərə sahib olan Hər bir milli səhiyyə orqanı bilir ki, vaksinasiya proqramını nə qədər erkən, nə qədər kütləvi bir şəkildə həyata keçirərsə, o qədər gələcəkdə ola biləcək dalğada insan tələfatı az olar və eləcə də bu vaksinasiya proqramından alınan nəticəyə görə hökumətlər daha rahat yumşalma qərarları verə bilər. Biz bir qəmidə yaşadığımızı unutmamamız lazımdır. Heç bir ölkə özü sərbəst bir şəkildə nə isə edə bilməz. Bu gün dünyadakı qarşılıqlı əlaqələr nəticəsində iqtisadiyyatlar, başqa hadisələr, turizm, başqa sahələr inkişaf edir. İlk günlərdən pandemiyaya qarşı mübarizədə aktiv iştirak edən və müxtəlif beynəlxalq platformalarda dövlətləri birlliyə çağıran Azərbaycan 30-dan çox ölkəyə maliyyə və humanitar yardımlar göstərib. Beynəlxalq təşkilatlara, o cümlədən Ümumdünya Səhiyyə Təşkilatına 10 milyon dollar məbləğində könüllü iyanə verib. Azərbaycan həm də ədalətsiz vaksin bölgüsünə qarşı çıxan nadir ölkələrdən biri olub. Özünə gəldikdə isə ölkəmiz virusun yayıldığı ilk günlərdə operativ davranaraq bir sıra vacib avadanlıq və tibbi ləvazimatların alınmasını təmin edib. Yeni laboratoriyaların gətirilməsi, test imkanlarının genişləndirilməsi infeksiyanın vaxtında müəyyən edilməsinə və xəstəliyin aralığının genişləmədən qarşısının alınmasına imkan verib. Pandemiyaya qədər Azərbaycanda cəmi 8 laboratoriya var idisə, bu gün onların sayı artıq 42-dir. Azərbaycan həm də Cənubi Qafqazda ilk vaksinasiya işlərinə start verən ölkədir. Sadəcə 2020 bizim tariximizdə ordumuz, gəncliyimiz, əskərimizin ortaya qoymuş olduğu uğurla tarixi bir yaddaş olaraq yeridə buraxmadı. Həm də biz kiçik bir ölkə olmamıza baxmayaraq, inkişaf etmiş ölkələrdə olduğu kimi səhiyyəsi heç də COVID-19 kimi bir epidemiyaya qarşı mübarizə üçün hazır olmayan bir ölkə olmamıza baxmayaraq, zamanında atılan tədbirlər, atılan addımlar Qərarların sadəcə nəticəsini almaq üçün vaxtında vermək lazımdır. Qərarlar verilirkən o, necə deyirlər, zəncirin içindəki bütün halqalar düşünülərək əlaqəli qərar verilməlidir. Həm öz vətəndaşının sağlamlığının qorunması üçün peyvəndin ölkəyə gətirilməsini təmin edəcəksən, həm də dünyada egoist ölkə kimi, xalq kimi qələmə verilməmən üçün cənab prezident tarix yəsdə mən düşünürəm. Bu sadə ölkəmizin tarixi deyil. Bu dünyaya mənə görə humanizm bir dərsi idi. Bunu bu gün hər kəs deyə bilər, amma 3 ay, 5 ay bundan qabaq hələ bu problemlərin hara gedəcəyi bəlli deyilkən cənab prezidentin ən böyük mötəbər beynəlxalq tribunalarda bunu səsləndirməsi, bunu ilk dilə gətirməsi əlbəttə ki, bizləri sevindirir, bizə qürur hissi keçirir. Artıq dünya aktiv vaksinasiya dövrünə qədəm qoyur. Bu sahədə ölkələr ortaya yeni baxışlar qoymalı, əvvəlki soyuq münasibətləri, etnasız yanaşmalarını unutmalydırlar. Təsadüf deyil ki, prezident İlham Əliyev bütün dövlətlərin dərman, vaksin və tibbi avadanlığa müəssib, maniyəsiz və bərabər çıxışının əhəmiyyətindən söz açıb, önəmli mesajlar verib. Ölkəbaşçısı xüsusi olaraq ölkələri görünməz bəlayə qarşı mübarizədə həmrəyliyə səsleyib,